Hörmətli izləyicilər, videonu izləyib şərh yazmağı və kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürümüzü bildiririk. Qələbəsində daha bir şəhidimiz Biləsuvar rayonu Yuxarı Gürəli kəndində anadan olmuş leytenant Nəcəfli Sadiq Nusrət oğlunu dəfn edilmiş. Allah cəmi şəhidlərimizi rəhmət eləsin və biz də milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan mübarizlər cəmiyyəti olaraq cəmiyyətimiz adından bu ailəni ziyarət etməyə özümüzə borc bildik. Allah rəhmət eləsin cəmi şəhidlərimizə, qazilərimizə can sağlığı versin. Allah dövlətimizi qorusun. Və bu kisədə gördüyümüz kimi şəhid Nəcəfli Sadiq Nüsrət oğlunun adına verilmiş kisədir. Bu da dövlətimizin şəhidlərlə bağlı onlara göstərdiyi xidmətin bariz nümunələrindən biridir. Allah rəhmət eləsin. Çox sağ ol, təşəkkür. Gələn əyaqlarınız var olsun, Kərbəlayı. Hamının borcudur gəlmək, siz də bir borc bilib gəlirsiniz. Təşəkkür edirik. Allah bütün şəhidlərimizi rəhmət versin. Qardaşımıza can sağlığı. Burada şəhid valideynləri var. Bütün şəhid valideynlərin qarşısında bir baş var. Nə qədər bu dövlət, millət var. Bu şəhid valideynləri borcudur. Bizlər yatan çıxır, şəhid valideynləri yatan çıxmayacaq. Allah bu əmrəmanlarımızı əlimizdən almış. Bu şəhidlər hesabına şəhid valideynlərimiz var. Onlar geri dövlətlər yetişirdi, amma bunlar onların hesabına torpaqlarımız, yenə də qazilərimiz olsun. Allah, bizim borcumuz, hamımızın borcumuz, şəhid valideynləri, yad edinləri, yoxlamaq. Allah, tüm şəhidlərimizi rəhmət eləsin. Thank you.
çəkilişdə göstərdiyi təşkilati dəstəyə görə Milli Qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, təsisçinin müavini Sədrəddin Əliyevə təşəkkürümüzü bildiririk. Operator Neymət Muradlı, montaj Rəşad Xaliqov, səsləndirdi Anar Əhmədov.